Baş prokurorluğun və Daxili İşlər Nazirliyinin mətbuat xidmətləri Gəncədə baş verən qətlə bağlı birgə məlumat yayib. Yeni Vəzkom xəbər verir ki, məlumatda deyilir. 19 fevral 2021-ci il tarixində Gəncə şəhər sakini, 2002-ci il təvəllüdlü Musayeva Pərvin Xəqaniqızın itkin düşməsi ilə bağlı Gəncə şəhər Nizami rayon polis idarəsinə daxil olmuş məlumat əsasında aparılan araşdırma zamanı prokurorluq. Və polis əməkdaşlarının peşəkarlıqla həyata keçirdikləri istintaq əməliyyat tədbirləri nəticəsində qeyri-aşkar şəraitdə törədilmiş ağır cinayətin isti izlərlə açılması təmin edilərək itkin düşmüş Pərvin Musayevanın qəti onun öldürülməsi müəyyən edilmişdi. Cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmət tibb ekspertinin iştiraki ilə hadisə yerinə və meyntə baxış keçirilmiş, müvafiq ekspertizalar təyin edilmiş, maddi sübutlar götürülmüş, şahidlər dindirilmiş və digər zəruri prosessual hərəkətlər yerinə yetirilmişdi. Araştırmalarla zərər çəkmişin tanışı, 2001-ci il təvəllüdlü Cəfərov Sərdar Saləddin oğlunun 19 fevral 2021-ci il tarixində özünə məxsus avtomobildə qısqancılıq zəminində aralarında yaranmış mübahisə zamanı Pərvin Musayvanı boğaraq öldürməsi və məytini Gəncə şəhəri Avtozavod qəsəbəsində yerləşən məhşət tullantılarının atıldığı ərazi atmasına əsaslı şübhələr müəyyən edilmişdi. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlamışdı. Sərdar Cəfərov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilmişdi. Hazırda iş üzrə intensiv istintaq tədbirləri davam etdirilir.